Mart'ın 24'ünde Azerbaycan Demokrat Partiyasının gələcəyində İctimai Palatanın 3-cü sessiyası keçirilib. Sessiyanın aparan Klassik Xalq Cəbhəsi Partiyasının təmsilçisi Ədalət Məmmədov sessiyanın gündəliyinə təşkilati məsələnin aprelin 2-sində keçirilməsi məqsədə uyğun sayılan mitingə hazırlığın və mitingin qətnaməsinin hazırlanmasının daxil edildiyini deyib. Daha sonra palata üzvləri palatanın işi ilə bağlı təkliflərini səsləndiriblər. Beləliklə, ilk olaraq palataya yeni üzvlərin qəbulu başladı və daha 28 nəfər İctimai Palataya üzv qəbul edildi. Sessiyada çıxışında Müsavat Partiyasının başkanı İsa Qəmbər İctimai Palatanın fəaliyyətini cəmiyyətdə demokratik dəyişikliklərə inaman bərpası kimi dəyərləndirdi. Aprelin 2-sində keçirilməsi nəzərdə tutulan mitingə toxunan Müsavat lideri bildirdi ki, icazə verilməyəcəyi təqdirdə aksiya fəvvarələr meydanında icazəsiz keçiriləcək. Sonra mitingin qətnaməsi də palata üzvlərinə açıqlandı. Həmin qətnamədə rəsmi Bakıya dünyada baş verən proseslərdən nəticə çıxarmaq və Ərəb ölkələrinin iqtidarlarının etdikləri səhvləri təkrarlamamaq xatırladıldı. Eyni zamanda hakimiyyətin İctimai Palataya və müxalifət liderlərinə qarşı telekanallarda başladığı qarayaxmalara son qoyması tələb edildi. Qətnamədə köklü islahatlara başlamaq, bu islahatların qarantı kimi yeni parlament seçkiləri keçirmək, yeni konstitusiya qəbul etmək, korrupsiyaya qarşı mübarizədə mövcud hökuməti buraxmaq, nazirlərin korrupsiya fəaliyyətlərini araşdırmaq, bu araşdırma başa çatana qədər bu şəxsləri hakimiyyətdən kənarlaşdırmaq kimi çağırış da var. Bununla yanaşı, miting təşkilat komitəsi aksiya iştirakçılarına zor göstərilməsində tövsiyə edir.